Ukrayna Rusiyanın 30'dan çox raket və pilotsuz təyyarəsini vurub. Həbsdə olan inanclı fəalların ailə üzvləri aksiya keçirib. Ukraynada peşəkar rəqs məktəbi. İndi isə daha ətraflı. Ukrayna rəsmilərinin bildirdiyinə görə, cümə günü ordu Kiyev səmasında Rusiyanın 30'dan çox raket və pilotsuz təyyarəsini vurub. Hərbi hava qüvvələrinin bəyanatında bildirilir ki, hava hücumundan müdafiə qüvvələri 15 qanadlı raket və 21 pilotsuz uçuş aparatını məhv edib. Ukrayna rəsmilərinin bildirdiyinə görə, cümə günü ordu Kiyev səmasında Rusiyanın 30'dan çox raket və pilotsuz təyyarəsini vurub. Hərbi hava qüvvələrinin bəyanatında deyilib ki, hava hücumundan müdafiə qüvvələri 15 qanadlı raket və 21 pilotsuz uçuş aparatını məhv edib. Rəsmilər dağıntılar nəticəsində azı 2 nəfərin yaralandığını bildirib. Britaniya Müdafiə Nazirliyi cümə günü Rusiyanın Ukraynaya təcavüzü ilə bağlı kəşfiyyat məlumatında bildirib ki, Rusiya indi özünün sərhəd bölgələrində müdafiəsini, yoxsa işğal olunmuş Ukraynada öz mövqələrini gücləndirmək kimi kəskin dilemma ilə üzləşib. Digər tərəfdən, cümə axşamı Ukrayna Prezidenti Vladimir Zelenski insanların Kiyevdəki sığınacaq axtardığını, lakin sığınacaqların bağlı olduğu xəbərlərinə münasibət bildirib. Sığınacaqların gecə-gündüz əl çatan olmasını təmin etmək yerli hakimiyyət orqanlarının vəzifəsidir və bu, qəti şəkildə yerinə yetirilməlidir, deyə Prezident qeyd edib. Ukrayna lideri qeyd edib ki, əgər vəzifə borcu yerinə yetirilmirsə, cavabdeh tərəfləri məsuliyyətə cəlb etmək, hüquq mühafizə orqanlarının birbaşa vəzifəsidir. Azərbaycan və Ermənistan liderləri arasında iyunun 1-də Moldavada növbəti görüş baş tutub. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel, Almanya kansleri Olaf Scholz və Fransa prezidenti Emmanuel Macron da qatıldığı 5 tərəfli qeyri-rəsmi görüş Avropa Siyasi Birliyinin samiti çərçivəsində keçirilib. Ətraflı Emil Bağırov xəbər verir. Azərbaycan və Ermənistan liderləri arasında iyunun 1-i Moldavada növbəti görüş baş tutub. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel, Almanya kansleri Olaf Scholz və Fransa prezidenti Emmanuel Macronun da qatıldığı 5 tərəfli qeyri-rəsmi görüş Avropa Siyasi Birliyinin sammiti çərçivəsində keçirilib. Görüşdən sonra mətbuata açıqlamasında Charles Michel danışıqların uğurlu keçdiyini, gündəlikdə olan bütün məsələləri müzakirə etdiklərini deyib. Bizim may ayında Brüsseldə müzakirə etdiyimiz məsələləri nəzərdən keçirmək, əlaqələndirmə, təhlükəsizlik və hüquqlar, sərhədlərin delimitasiyası, sülh sazişi ilə bağlı müzakirə aparmaq imkanımız oldu. Bu görüş iyulun 21-də Brüsseldə keçiriləcək növbəti toplantıya çox yaxşı hazırlıq oldu. Bu o deməkdir ki, biz çox gərgin çalışırıq və münasibətlərin normallaşdırılması istiqamətində bütün müsbət səyləri dəstəkləmək niyyətindəyik. Charles Michel həmçinin liderləri Avropa Siyasi Birliyinin oktyabrda İspaniyada keçiriləcək növbəti sammiti çərçivəsində 5 tərəfli formatda yenidən görüşməyə dəvət edəcəklərini vurğulayıb. Fransa prezidenti Emmanuel Macron keçirdiyi mətbuat konfransında münaqişənin həllinin zəruri olduğunu deyib. Biz prezident Michel və kansler Scholz ilə birlikdə baş nazir Paşinyanı və prezident Əliyevi bir araya gətirdik. Məqsəd, bu iki ölkə arasında danışıqlar prosesi davam etdirmək və Ermənistanla Azərbaycan arasında sülhə nail olmaqdır. Bunun üçün hər iki ölkənin suverenliyinə, insanların o cümlədən azlıqların təhlükəsizliyinə hörmət edilməlidir. Öz növbəsində Almanya kansleri Olaf Scholz da keçirdiyi mətbuat konfransında bu məsələyə toxunaraq Ermənistan və Azərbaycanla intensiv danışıqlar keçirdiklərini deyib. Almanya kansleri Avropada ayrı-ayrı ölkələr arasında mövcud olan gərginliyin azaldılmasına spesifik tövbə vermək üçün Fransalı həmkarı Emmanuel Macronla danışdıqlarını vurğulayıb. Azərbaycan və Ermənistan rəsmiləri görüş və nəticələri barədə əlavə məlumat verməyib. Tərəflər Brüssel formatında rəsmi danışıqlara davam edəcək. Dünyaya baxış proqramı izləyirsiniz. Bakıda həbsdə olan inanclı fəalların ailə üzvləri baş prokurorluğun binası qarşısında toplaşıb. Onlar son aylarda narkotik ittiham ilə həbs olunan yaxınlarının günahsız olduğunu bildirir. İyunun 2-sində həbsdə olan inanclı fəalların bir qrup ailə üzvü baş prokurorluğun binası qarşısında toplaşıblar.
Onlar son aylarda narkotik ittihamı ilə həbs olunan yaxınlarının günahsız olduğunu bildirirlər. İnsan nəyə görə məsuliyyətə cəlb edirlər? Nəyə görə işkəncə verirlər? Ən birinci mənim oğlumun bu qoyduğu maddəni götürsünlər boynundan. Ona görə ona şiyə və namaz qıldığı üçün o maddəni bu boynuna qoyurlar. İkinci də işkəncə verənlər tapılsın. 4 nəfər mülki şəxs gəlib oğlumu Xəzər rayonundan götürüb. Uşaq üçün gedib məktəbə, məktəbdən uşağı götürsün, oğlunu həbs edibilər, aparıblar. Tam günahsız. Orada da deyiblər ki, sən narkotikə qol çəkməlisən. Heç kim də maraqlanmır bu işlə. Hansı qurumlara mən yazmışam, heç kim baxmır, işə baxmırlar. Aksiya iştirakçıları bildiriblər ki, ailə üzvlərini narkotik ittihamı ilə saxlasalar da, istintaqda İranla bağlı sorğu-sual ediblər və daha sonra yerli televiziya kanalları onları İran casusu kimi təqdim edib. Xəbərdarlıq eləməyiblər. 8 gündən sonra mən getdim. Orada biraz səs-küy saldım baş bölmədə, 35-ci bölmə bəli. Sonra mənə dedilər ki, bəs bandajeldədir. 8 qram metamfetaminlə narkotiklə küllü miqdarda sayılır. Onu şərhləyiblər, məcburiyyətlə götürsün boynuna. Məhkəmə olmamış. Sosial bütün medyada paylaşılır, özü də daxil işlər nazirliyi. Və mən nə gözləyim? Mən təhlükədəyəm, əmən. Mən təhlükədəyəm, onu bilir. Mənə nəsə olsa, mənim uşaqlarımla, ailənə nəsə olsa, bunlar bu hökumətin işidir. Polis aksiyaya müdaxilə etməyib. Aksiya iştirakçıları Baş Prokurorluğun qəbul şöbəsində qəbul olunublar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin daha öncə verdiyi açıqlamalarda bildirilir ki, narkotik ittihamı ilə həbs edilən şəxslərin həbsində siyasi motiv yoxdur. Türkan Bəşir, Amerikanın səsi üçün. Ukraynanın Kremençuk şəhərində yaşayan Ruslan Kərimov peşəkar rəqqasdır. Əslən Azərbaycanlı olan Ruslan Kremençukda anadan olub və təhsilini eləcə də peşəkar rəqsə ilk addımlarını bu şəhərdə atıb. Ətraflı İdraş Cəmalbəyliyin reportajında. Ukraynanın Kremençuk şəhərində yaşayan Ruslan Kərimov peşəkar rəqqasdır. Əslən Azərbaycanın Yevlax rayonundan olan Ruslan Kremençukda anadan olub. Təhsilini və peşəkar rəqsdə ilk addımlarını bu şəhərdə atıb. Əvvəllər uşaqlara rəqsin incəliklərini tədris edən Ruslan daha sonra orta və yaşlı nəslərə rəqs etməyin sirlərini öyrədir. İndi onun özünün rəqs məktəbi var. Kərimov Dance Studio adlı məktəbdə Avropa və yerli rəqslər tədris olunur. İxtisas həkim olan Oksana Svitskaya məşqçiləri Ruslan Kərimov rəqsin tanrısı adlandıraraq bunları söyləyib. Все-таки мы должны танцевать. Почему? Потому что это эмоции. Мы не должны болеть. Çünki bu emosiyadır. Biz xəstələnməməliyik, elə deyilmi? Müharibə neqativdir. Biz buna dözməli, mənəvi və fiziki cəhətdən sağlam olmalıyıq. Diqqətlər çox çətin idi. Çünki ətrafda narahatlıq, itki var idi. Özümüzə necə gələk? Çətin idi. Və sonra əlbəttə ki, bu bizə bütün baş verənlərə dözmək üçün güc verdi. Psixoloji güc. Bu çox vacibdir. Psixoloji sil, bu çox vacibdir. Kərimov dəfələrlə Avropa və dünya rəqs turnirlərində iştirak edib və mükafatlara layiq görülüb. Həm yerlimiz hazırda da Ukraynada tanınmış rəqqaslardan sayılır. İndi onun rəqs məktəbinə Ukraynada əhalinin müxtəlif təbəqələrindən gələnlər var. Onların arasında həkimlər, vəkillər və bir sıra tanınmış adamlara rast gəlmək olar. Azərbaycanı çox sevdiyini deyən Kərimov milli rəqslərimizi də məharətlə oynaya bilir. Uzun illərdir Latin Amerika rəqslərlə məşğul olan məhkəmə hakimi Anastasiya Pavliçuk həm yerlimizin keçdiyi məşq sistemini bəyəndiyindən onun klubuna qoşulduğunu qeyd edərək bunları bildirib. Bu bir növ idmandır. Bu göründüyü kimi o qədər də asan deyil. Əslində çətindir. Bütün rəqsi Ruslanın öyrətdiyi hər şeyi xatırlamaq üçün beyni yenidən formatlaşdırmaq lazımdır. İnsanın rəqsi tez öyrənməsi üçün, daha sürətli düşünmək üçün vaxtaşırı hərəkətlərin ardıcılığını dəyişir. Он меняет последовательность движений для того, чтобы быстрее быстрее соображали. Bizimlə söhbətində Ruslan bildirir ki, Rusiyanın Ukraynaya başladığı müharibənin ilk vaxtlarında rəqslərə maraq bir qədər azalsa da, daha sonra insanlar ağır stresi atmaq üçün hazırda ona daha çox müraciət edirlər. Kremençuk sakini Yuri Prokopçuk sevimli məşğuliyyəti barədə bunları bildirib.
Hamımızın çox xoşuna gəlir. Sadəcə əyləndiyimiz üçün rəqs etdiyimizi düşünürük. Biz bədənimizin özünü inkişaf etdirməsi ilə məşğul oluruq. Bizim üçün əsas olan budur. Bunu etməyi sevirik. Мы любим этим заниматься. 30 ildir professional şəkildə rəqslə məşğul olan Ruslan Kərimov bu sənəti sevdiyini qeyd edərək bunları söyləyir. И вот решил, что в нашем городе нет именно группы для взрослых. Чтобы взрослые могли прийти, найти. Qərara gəldim ki, şəhərimizdə böyüklər üçün rəqs qrupu yoxdur. Böyüklər gəlsinlər, özlərini bunda tapsınlar. Bu onların hobbisi olsun. Problemlərini unuda biləcəkləri bir dünya olsun. Gəlib zövq alıb emosiyalarını paylaşa bildikləri. Bu insanlarla əlaqə qurmaq üçün bir fürsətdir. Bu ünsiyyət üçün bir fürsətdir. Bu görüşlər, bu şənliklər, müxtəlif strukturlardan, müxtəlif peşələrdən olan insanlar var. Hər kəsin həyatında öz stresi problemi var. Kiminsə şəxsi həyatında problemlər var. Adamlar gəlib bir saata, saat yarıma bütün bunları unudurlar. Приходят и на час, на полтора часа забывают обо всём этом. Kiyev şəhərindən İdrak Cəmalbəyli, Amerikanın səsi üçün. Proqramlarımızı amerikansesi.org web saytımızdan izləməyi unutmayın. Hər həftə sonu əməkdaşımız Dilşad Əliyardın təqdimatında efirə çıxan Amerika İzmalı proqramı vasitəsilə həftənin hadisələrinin izmalını izləyə bilərsiniz. Proqramda müsahibələr, təhlillər və həftə ərzində baş verən ən vacib xəbərlər yer almaqdadır. Bundan əlavə Amerikan Səsinin Telegram kanalını da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalımızda aktiv şəkildə yayılmaqdadır. Telegramda VIA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan Səsinin efirindən mən Bayram İskəndərov bu həftə sizinlə sağollaşıram. Hələlik.